Şok şok şok. Değerli TikTok izleyicilerimiz, bu günləri Binəqə səbəsində Aymaq şirketindən üzbəz olan küçədə gördüyünüz bu şəxsi bir həyat evini sizə təqdim edirəm. Həyat ev var. Həyatında oturub samovar qaynatmağa yeri var. Güllər əkilir. Həyatına maşın daxil olmur, qapısı balacadır. Değerli izleyicilerimiz, istəsəz böyük darvaza qoyur, yəni maşın daxil ola bilər. Gördüyünüz kimi bura evin yan tərəfidir. Ama evin görünüşüne bakın değerli izleyicilerimiz. Badvalına girişi var. 1, 2, 3, 4, 5 daş kürsülüdür hal-hazırda. Sol tarafta elektrik işte. Evimiz koridor sistemli bir evdir. Gördüğünüz gibi. Sağ tarafta evimizin bir tane geniş konağı otağı var. İran peçi de var. Kombinin radiyatorları da var. Burada evimizin bir dənə geniş yataq otağı. Bura evimizin ikinci bir yataq otağı. Değerli izleyicilerimiz, bu da genişdir. Bu internetdir gördüyünüz kimi. Bura evimizin sanitar və sanuzel qovşağıdır. Burada evimizin mətbəxi. Değerli TikTok izleyicilerimiz, bu 3 otaqlı həyat evimiz 41 min manata satışa çıxıb. Reallıq olsa indirimimiz var. Əlaqə telefonu səhifəmizdə qeyd olunub. Sağ olun bizi izlədiyiniz üçün. Təşəkkürlər.